Salam əziz və dəyərli dostlar, dəyərli izləyicilər, bugün sizlərlə yeni bir video çəkirəm. Bayaq çəkdim, yüklədikdən sonra gördüm ki, bu səs yazma yox imiş. Deməli, mən financial aid bölməsində müraciət eləmək sizlərə göstərəcəm. Bildiyim üçün Coursera'da bir bölmə var ki, siz financial aid bölməsində müraciət edərək kursları pul şəkli əldə edə bilərsiniz. Deməli, nəyə edəcəksiniz? Burada bu bölməyə daxil olacaqsınız, yəni kursu tapdıqdan sonra burada application-a davam elə bölməsi var və burada siz ikisinə də bir quş vuracaqsınız, quş qoyacaqsınız. Və sonra bunu kopya edib gələcəksiniz aşağı. Aşağı gəldikdən sonra bura istədiyiniz yeri yazırsınız. Mən dediklərinizi, mən nə yazıramsa siz onları yazarsınız. Sonra burada işsizsiz heç bir, yəni deyir nə qədər pul ödəyə bilərsən, hələ heç nə ödəyə bilmərdin. Yəni burada vacib deyil. Yəni və buradan ümumiyyətlə birini götürdüm. Elə bunu da aşağı yerləşdirəcəm. Burada dəyişmələr eləyib siz bura əd edə bilərsiniz. Yəni burada məktub bölməsini əldə edə bilərsiniz. Sonra bura gəlirsiniz. Və bura gəldikdən sonra isə belə bir söz yazarsınız. Və söz yazdıqdan sonra isə davam edəcəksiniz belə. Deməli görəcəksiniz ki, yazır ki, iyul ayının 5-də cavab verəcək və Gmail-inizə də sizin təsdiq mesajınızı göndərəcək. Çox sağ olun.